Səhifəmizi bəyənməli, like-ımıza video atmalı. Salam Salam izləyicilər. Bu gün baş üstə durma hərəkətini keçəcəyik. Nəzərinizə çatdıraq ki, hər video rolikimizdə bizim yarışma olur, hədiyyə olur. Bundan qabaqki hədiyyəni Baba Axundov qazanıb, ona hələ hədiyyəsini çatdırmamışıq. Yaxın zamanda yaxınlaşıb götürəcək böyük ehtimal. Eyni zamanda, eyni şərtlərlə bu videonun altına koment yazırıq, videonu bəyənirik, fikirlərimizi bölüşürük və siz də bu şərtləri etməklə bizim yarışmanın iştirakçısı ola bilərsiniz. Sonda yarışmada nə oynanılacaq, hədiyyəmiz nə olacaq deyəcəm sizə. Baş üstə durma hərəkəti tam olaraq necə adlanır? Kabesada. Kabesada giratoria, yəni baş üstə fırlanmaq, kabesada isə baş üstə sadəcə durmaqdır. Bunun üçün mənə Sanan kömək eləyəcək. Sonuncu yarışmamızda yarışmanın ən fəal iştirakçısı adına layiq görüldü və eyni zamanda birinci yerə çıxdı. Bu münasibətlə Sanan təbrik eləyirik və ona gələcək yarışlarında uğurlar diləyirik. Deməli belə, ilk növbədə başımızı, yəni boynumuzu işlədirik. Onu qızışdırırıq, bu cür dartırıq sağa, sola, qabağa, arxaya, dairə. Eyni zamanda çiyinləri, yəni bu qızışdırıcı hərəkətləri mütləq şəkildə eləməlisiniz. Yəni bunsuz bu hərəkətdə keçməyin, çox xahiş edirəm. Əlləri yerə qoyduqdan sonra başımızı bu hissəyə qoyacaq, ayaqlarımızla özümüzü itələyib, dizlərimizi dirsəyin üstünə qoymalıyıq və tədricən tarazlığımızı qoruyaraq, ayaqlarımızı yuxarıya doğru qaldırmalıyıq. Nəzərinizə çatdırım ki, burada tarazlığı əllərimiz və başımız saxlamalıdır. Əsasən əllərimizə düşür böyük güc. Ayaqları aralayırıq, sağa-sola fırladırıq və əllərimizlə tarazlığımızı idarə edirik. Və yorulduqdan sonra dizlərimizi yığırıq, ehmalca düşürük. Hədiyyəni qazanmaq üçün bizim 3 sadə şərtimizə riayət etməlisiniz. Kanalımıza abunə olmalı, videomuzu bəyənməli və eyni zamanda həmən o videonun altına şərh yazmalı. Öz fikirlərinizi koment şəklində bölüşməyiniz yetər ki, siz bizdən o hədiyyəni qazanasınız. Hədiyyəmiz isə nədir? Əgər kapoeraçı olarsınızsa, sizə boyunbağı, yəni berimbau şəklini harasa buralara qoyacam, görəsiniz. Əgər kapoeraçı olmazsınızsa, yəni öz istəyinizlə sizə t-shirt hədiyyə edə bilərəm. Bugün, məsəl üçün, kimsə bizdən t-shirt qazandısa, hələ bilmirəm kim qazanacaq. Bugün axşam onu müəyyən eləyəcəyik və video redaktor olandan sonra hamılıqla biləcəyik ki, qalib kimdir. Kommentlər çox az olur bizim videomuzun altında, ona görə də şansımız daha çoxdur. Amma xahiş edirəm, yəni bölüşəsiniz öz dostlarınızla ki, yəni kommentdə çox olsun ki, İntriqa çox olanda daha da maraqlı olur. Bugünlük bu qədər. Təşəkkür edirəm Sənana kömək elədiyi üçün. Siz də sağ olun ki, bizi izləyirsiniz. Hələlik. Çarxımızı fırladırıq. Lətifli Çingiz, çox güzəl. Təbrik edirəm səni Çingiz. Çingiz hal-hazırda mənim tələbəmdir. Təzəyic Əmrəli günlə əsr olunmuş turnirdə ikinci yeri qazanıb, güclü idmançıdır. Təbrik edirəm sən bir daha, Çingiz. Hədiyəvi istədiyin an gəlib bizdən götürə bilərsən. Sağ olun.